Suraxanı rayonunda yerləşən 7 saylı internet məktəbində müəllim kollektivinin əksəriyyəti direktorla sözü çəpləşib. Hər halda iç xəbərin qaynar xəttinə zəng vuran müəllimlər belə deyirdilər. Onların direktorun hərəkətlərindən artıq dözülməz olduğunu da bildirirdilər. Xəbərin dalınca məkdaşımız Hürü Əliyeva getdi. Reportaja baxaq. Hadisə ünvanına çatanda 20-yə yaxın müəllim 7 saylı internat məktəbinin həyətində dayanmışdı. Onların bura toplaşmasına səbəb isə 2 il bundan əvvəl məktəbə yeni təyin olunan direktor Afaqət Əskərov ilə dil tapa bilməmələrdir. Hər halda müəllimlər deyir ki, daha xanım müdirə tərəfindən nalayiq söz eşidib təhqir olunmaqdan canımız boğazımıza yığılıb. Yerli yersiz Afaqət xanım burada mənəm Bağdatda kör xəlifə deyib bizi işdən çıxaracağı ilə hədələyir. 2 ildir ki, artıq onun bütün hesablarını nətədir bizə qarşı olan təxribat işlərini, təzliklərini ört basır elə ki, öz yoldaşımız özümüzündə artıq dözülməz həddə çatıb dözə bilmirik. Gəldi, laf yaxşı, qarşıladıq, dedik, çox sağ ol, bizlə işləyəcək. Sonra yavaş-yavaş, hə, biz də sevindik ki, bizim bu mənim dərdimi, sərimi bilir. Bu direktorla mən işləyə bilərəm. Sonra vaxt keçdi, müəllimlər arasında ucuya başladı mübahisələr, müəllimləri, əsassız yerdə danışmalar. Müəllimlər haqqında rəhbərlik tərəfindən yazılan akt isə müsahiblərimin səbir kasasını daşdıran son damla olub. İndi onların bir tələbi var. Afaqət Əskərova bu qərəzli münasibətini yığışdırsın. Ya da ki, müəllimlər ən yuxarı qurumlara müraciət edəcəklərini açıqladılar. Düzünü desək, adı hallanan Afaqət xanımla danışa bilmədiyimizdən müəllimlərin nə dərəcədə düz danışdıqlarını deyə bilməyəcəyəm. Hər halda bizi məktəbə buraxsaydılar, bütün qaranlıq suallara cavab tapmağa çalışacaqdım. Amma təəssüf, məktəb rəhbərliyi daşı ətəyindən tövmək istəmədi. Odur ki, daha burada vaxt itirmədən birbaşa məktəbin aid olduğu Təhsil Nazirliyi ilə əlaqə saxladıq. Nazirlikdən verilən məlumata görə müəllimlərin etiraz etməsinə səbəb ötən il işdən çıxarılan Afaq adlı müəllimə olub. Bura toplaşan müəllimələr də həmin xanımın yaxın rəfiqələri olduğundan məktəb direktoruna etiraz ediblər. Üstəlik işdən çıxarılan müəllimə yenidən vəzifəsinə bərpa olunması üçün işi məhkəməyə verib və məhkəmədə də bu məsələ araşdırılır. O ki qaldı müəllimlərin təhqir olunması məsələsinə bu barədə hələlik heç bir dəqiq fakt yoxdur.